1989-cu ilin may ayı olardı. O zaman Milli Televiziyamızın efirində nümayiş olunan ənənəvi konsert proqramlarından birində yeni mahnı səsləndi. Həmin mahnı elə həmin gün Azərbaycan tamaşaçısının nəzərini cəlb elədi. Mahnıda o vaxta qədər səslənməyən yeni nəfəs, üslub, müşayiət bir sözlə yeni dövrün, yeni tamaşaçısının gözlədiyi hər bir şey var idi. Mahnı ilk nümayişindən sonra böyük şöhrət qazandı və qısa bir müddətdə kütləvi halda cəmaatın dilində əzbər oldu. Əslində, bu uğurlu başlanğıc mahnının parlaq gələcəyindən xəbər verə bilərdi. Bugün planetin bütün qitələrində səslənən, tanınan, həmin mahnının maraqlı tarixçəsinə biz də nəzər salmaq istəyirik. Bir sözlə, Eldar Mansurovun Vahid Əzizin sözlərini bəstələdiyi 89-cu ilin şlyageri, bugünə dək tələbatlı və məşhur olan Bayatlar mahnısından söhbət açırıq. Əslində, şeir antiki vardır. Şeir 30 il qabaq yazılıb. 20 il qabaq deyil. Və bu şeir mənim 85-ci ildə çap olunan Əllərimin kölgəsi kitabında çap olub. O vaxt belə gedirdi, axmayaydı, göz yaşı baxmayaydı, yad baxmağı bir yana, yar yada baxmayaydı. Ən çox populyar mahnılarımın əksəriyyəti məhz Vahidin sözlərindədir. Vahid mahnı duyur, hiss edir. Bir tane şeydir ki, məndə də var o şeiri duymaq, şeiri hiss edirmək. Məsələn, bu musiqi elə bir mahnı idi ki, məsələn, Vahidin o vaxt mənə verdiyi şeirlər içində bir neçə dənə şeir vardı, məsələn, bu ölkədə. Hə, baxdım, o şeiri qoydum, bu bursa şeiri qoydum, gördüm, yox, bu görüm, bu düşür, bura elə bir ki, bayatlar. O da məndən asılı deyil, gəldirəm, elə bir ki, Allah Taalanın özünün buyruğu idi ki, adın qoy bayatı. Çünki mən bunu bu adında aparacağım, bir çox ölkələrə dünyaya yazacağım. Bu belə bir şeydir. Bayatlar mahnısındakı bütün bəndlər, burada bütün bəndlər orada var. Amma oradakı bir bənd burada yoxdur. Çünki mahnı çox gec yarandı. Bir dəfə Eldar zəng elədi ki, bəs sən o bayatlarına çox gözəl bir mahnı yazmışam, bir bənd çatmır. Dedim, nə bənd? Dedim, bənddir. Mən də kitabı varaqladım, yadıma saldım. Dedim, xanıma ki, dur gedək bir bulvarda gəzək, baxaq görək. Çıxdıq birində bənd axtarışını. Bayatlara bənd axtarışını. Bu, az nev tərəfdən düşdük, bulvarda gəzirdik. Şeydə, bulvarda, dəniz qırağında. Xeyli keçdi, mən də üzüm-üzümə edirəm. Artıq musiqini bilirdim. Yəni, Eldar mənə musiqini demişdi. Birdən gəldi bənd kəndi. Qalanın daşı oldum, gözünün yaşı oldum. Dünyada gün görmədim, səməndən aşı oldum. Və bu bənd, bax, o Bayatlar mahnısının o yekun bəndi oldu. Mənim ikinci bir mahnım vardı. Yəni, ikisini demək olar ki, bir gündə yazmışam o mahnıların. Firəngiz Rəhimbəyeva nifasında İnanıram Sevgiyə mahnısı. Yəni, mənim aləmdə o mahnı bundan qüvvətli idi. Mən açıq çox düşünürdüm ki, özdə nəsəl uverin idim ki, o mahnı olacaq popülər. Amma o mahnı, yəni yaxşı mahnı olaraq qaldı kənarda, bu mahnı oldu populyar. Beləliklə, mahnı ilk dəfə 1989-cu ilin aprel ayının 26-sında Fialetov adına səs yazmalar studiyasında Brilliant Dadaşovanın ifasında lentə yazıldı. May ayında isə həmin televiziya konsertində ilk dəfə ekrana çıxdı. Ürəyimdə ayaz var, nə qış gedib, nə yaz var. Oyatma mən övşəni, kol dibində ayaz var. Məndə bir şey vardı ki, mən həmişə çalışırdım, hər müğənnin özünə aid mahnı yazsın və hər müğənnin, hər adamın mahnısını özünə verin. Yəni ki, məsələn, əsasən Brilliant daha mənə yaxın olduğuna görə, həm üslub cəhətdən, həm deməli ifa cəhətdən mən məsələn xoşlayırdım onun ifasını və onun üçün çalışırdım mahnılar yazım. Yəni elə vaxt olurdu ki, məsələn, məxsusən onun üçün yazırdım. Elə vaxt olurdu ki, məsələn, mahnı alınırdı, baxırdım kim. Məsələn, elə mahnı vardır ki, hiss edirdim ki, bunu məsələn, Brilliant oxumaz, məsələn, daha yaxşı Firəngizdə onu verirdim və yaxud tərsinə. Mən hələ insta oxuyanda dərsdən çıxmışdım və Eldar Mansurov o axşamı zəng eləmişdi mənə ki, insta dərsdən çıxarsan,
mütləq gələrsən bizə, mahnıya qulaq asacağıq. Mən sənə bir mahnı göstərəcəm. Və dərsdən elə də oldu. Dərsdən çıxdım, düz getdim Eldar Mansurovgilə. Biz bir yerdə qulaq astıq mahnı, eşidən kimi əlbəttə mahnı mənə çox toxundu. Bu mahnı ilə mahnıdır ki, ola bilməz ki, kiməsə toxunmasın. Səs yazma studiyalarında ifa zamanı müəyyən görsən ki, ya səs gəldi, stul cırıldadı, ya görsən bir nəfəsi düz götürmədi, bunlar hamısı yaşayıb qalır. Yəni ki, bu göstərgi canlıdır ifa. Bugün hamısı robot kimi, hamısı kompüter musiqisidir və kompüter zabistləri olduğuna görə adama rezil edəmir. Çünki hərdən istəyirsən ki, nürşəli bu adam balacı bir səhv eləmədi və yaxud balacı bir güdürəmədi. Yox, hamısı düpbədüzdür, belə şey olmur həyatda. İndi nəinki kuplet-kuplet oxuyub onu birləşdirmək olar. İndi hətta söz-sözlə oxumaq olar. Ürəyimdə oxudun, yandın, dincəldin sonra. Ayaz var, bunu birləşdirlər ona. Yəni söz-söz müğənni çıxardılar ortalığa. Amma o vaxtı dövlətin səs yazma studiyası idi və texnika elə idi ki, başdan başladın, sona qədər oxumalı idi. Mən də hamiləyəm. Çox da nəfəsim çatmır. Ona görə də oxuduğum, oxuyandan sonra razı qala bilmem. Mahnı da o vaxtı çox yavaş yazılmışdı. Böyük nəfəs götürmək lazım idi. Ona görə dedim, yox, yox, xoşuma gəlmir. Axırı dedi ki, çıx studiyadan, xoşuma gəlir mənim. Mən də xoşuma gəlir. Şairin də xoşuna gəlir, Vahid Əziz də məmnundur, bütövlüklə, çox qəşəngdir, heç nəyə əl vurmuruq. Bu məqamda mahnının aranjumançısı Siyavuş Kərimin maraqlı tapıntısını mütləq qeyd eləmək lazımdır. Çünki mahnının introsunu türk sazının imitasiyası ilə yazdırmaq ideyası ona məxsus idi. Bu keyfiyyət mahnıya ekzotik və maraqlı ahəng bəxş etdi. Hətta mahnının gələcək uğuruna da sirayət elədi. Təsadüfü deyil ki, sonrakı cover versiyaların bəzilərində mahnı bütöv səslənmədiyi hallarda belə onun introsu mütləq şəkildə istifadə olundu. Bu, bizə əsas verir. Söyləyək ki, mahnının introsu heç kəsin nəzərindən yayınmadı. Brilliant Dadaşovaya gəldikdə isə bir neçə il əvvəl Akif İslamzadə ilə birgə duetlər və bu silsilədən olan maraqlı mahnılarla səhnəyə ilk qədəmlərini atan istedadlı ifaçı bu hit mahnısı ilə estradamızda öz statusunu və mövqeyini radikal şəkildə möhkəmlətdi. Bayatlar mahnısının yaranması və Brilliant xanım ifası və o dövrdə Azərbaycan mahnı sənəti janrında bir yeni mərhələ oldu və mən sizə inandırım ki, bir durğunluq var. Bax, bu bayatlar durğunluğa bir dənə təkan verdi. Bu durğunluğu silkələdi, o çıxartdı ortalığa nə var, nə yox və bundan da başqa mahnılar yarandı. Özdə indi bayatların əsasında elə mahnılar yaranıb ki, musiqisi bir 40-50% təkrar olunur. Təbii ki, bir mahnının ortaya çıxma ərsəyə gəlməsi üçün yaxşı zövqlü aranjmançı olmalıdır. Əlbəttə ki, mahnının skeleti, onun kökü, onun təməli bəstəkar qoyur. O gözəl olmasa, orada istəyirsə nə qədər duz istiyot, qat nəyinə dərtli yoxdur. Sonra aranjmançı elir və sözlər çox böyük rol oynayır. Bir də ki, onu təqdim eləyən təbii ki, müəllimdir. Nəsə, belə bir fikirə gəldik ki, gəl canlı alətlərdən istifadə edək. Deməli, necə, əsasən, o vaxtlarda canlı alətlərdir, o vaxtı yoxdur sintezator, vardır tək-tək. Deməli, nə elədi? Kəman çalanlar, skripka çalanlar çağırdı, gəldilər, cavabları yazdılar. Klarnet hakim var bizim, çox gözəl musiqisimizdir. Klarnet ustasıdır, hakim, çox gözəl çalır. Klarnet partiyasını ona şey elədi və gitara da çağırdı. O vaxt bir vilayət adında bir doğrudan çox istedadlı, çox gözəl bir musiqant vardı. Sonra hələ o vaxtlar hələ o Moskvada avariya düşüb rəhmətə getdi. Həmin o vilayətdir, Bakıda ilk dəfə sitarı da o çalırdı, Nidalidir sitarda. Sonra fikir açdı, nəyə, biz ki, bu türk sazının səsini biz götürək. Bizim saz da mümkün deyirdi onu eləmək. Vilayət nəyədir? Adı gitaranı elə köklədi ki, türk sazı kimi bir növ kökləndi və səslənmə verdi türetski saz səsini. O vaxtı klip deyiləsi belə bir məfhum yox idi, çəkilirdi orada-burada nəzər. Deməli, mahnının birinci dəfə çıxartdı efirə Mayın 1-i konsertinə. Deməli, aprelin axırlarına yaxın çəkilmiş bir vaxt idi. Park Hero-da çəkdik, Brilliant Diamond, orada Palma yanında nəzər belə.
yeganə çəkiliş oldu. Və orada fonda fikir və söz o klipdə görəcəksiniz Samir Bağırovdu, rəhmətli Sevil Hacıyev dayanıblar orada. Yəni ki, klip kimi güya belə bir süjet fasonu bir şey eləmişdi və belə. Hətta o qədər tez-tez göstərirdilər ki, televizorda, yəni o qədər sevilmişdi ki bu mahnı. Mən onun bütün saç düzümündən tutmuş, hətta üzünün mimikasından tutmuş, geyiminəcə deyə bilərəm ki, o hansı geyimdə idi, hansı makyajda idi, saçı qısa qara, böyük sırqaları var idi, ağlı qaralı, belə paloskalı köynək geyinmişdi. Deməli, bir adamını sevdirə bilir, bunu itirmək olmaz. Ola bilər, gələcəkdə kimdə daha gözəl oxuya bilər, daha yaxşı oxuya bilər. Amma ilk oxuya bilən tanışılmadı. Yəni, mən həmişə yüksək qiymətdən demişəm. Yenə də axşam oldu. Əksər tamaşaçılar bilmir ki, eyni ildə mahnının daha iki ifaçısı olmuşdu. Düzdür, həmin ifaçılar Vurdent Dadaşovadan sonra ona müraciət eləsələr də, bu ifalar eyni dövrün məhsullarıdır. Həmin nadir lent yazılarını sizə də təqdim etmək istəyirik. Şübhəsiz ki, İlqar Muradovun ifasında bayatıları eşitmək maraqlı olardı. Bir şey də qeyd eləyək ki, həm İlqar Muradov, həm də skripka ifaçısı Natiq Nuriyev mahnını ilk aranjman versiyası üzərində ifa elədilər. Ürəyimdə ayaz var, nə quş gedib, nə yaz var. Oyatma ben üşenik, yol dibinde ayaz var. Kederli ahmayaydı, gözyaşım ahmayaydı. O vaxtlar bizde böyle bir şey vardı, Bədii Şura vardı Astivi'de. Bir fonograma iki müğənninin yazılışına icazə verirdi. Mən də açıq fikirləşdim ki, brillant oxuyub, brillantdan yaxşı qadınların üçün heç kim oxumaz. Bir nədə kişi versiyası yazın bunu, İlqar Muradov. Çünki o vaxtı İlqar da təzə başlayırdı. Yəni, artıq tanınmışdı cavanların içində, yəni doğrudan çox gözəl oxuyurdu. Yəni, belə də yazdım, o variant olsun, bu variant olsun. Əgər fikir verdinizsə, İlqar Muradovun da ifasında, yəni ki, eyni boğazdadır brillantla. O deməkdir ki, İlqar brillantı, məsələn, yamsılı yer, yox. Yəni ki, bu boğazlar, yəni ki, o türkçə boğazlar eləməyi siyavuş göstərdi bunlara. Bu dünya çətin qala, yolları çətin qal. Yaxşı yarı yazda gəz, payıza çətin qal. Qalanın daşı oldu. Gözünün yaşı oldu. Mən daha çox özüm ki, ifaçı olmuşam, instrumentalist olmuşam, hələ 68-69-cu illərin, yəni o vaxtın rock qruplarında çalmışıq, eləmişik. Yəni, mən daha çox instrumental musiqini sevmişəm, bəyənmişəm. Məsələn, belə baxanda, ən çox mənim sevdiyim olub həmişə orkestrlər, Paul Maria orkestri, James Lasson orkestri, yəni ki, və bir çox musiqiçilərin ifasında instrumental versiyalar, bu belə.
Yani Natiq'i de yani o zeminden yazdım ki, yani ki bu mahnının instrumental versiyası da olsun. 1991-ci ildə Melodiya firmasının nəşr elədiyi 3000 tirajlıq albom Eldar Mansurovun Vahid Əzizin sözlərinə yazdığı mahnılardan ibarət oldu. Həmin albomun ilk mahnısı Bayatılar idi. Bu səbəbdən də plastinka məhz Bayatılar adlanırdı. Əslində bu albom sonrakı illərdə çıxacaq Bayatılar albomunun sələfi idi. Çünki 1999, 2002 və 2006-cı illərdə eyni adlı albomlar işıq üzü gördü. Amma bu albomların birinci albomdan fərqi onda idi ki, Eldar Mansurov sonrakı albomlarda yalnız bir mahnının, yəni Bayatılar mahnısının cover versiyalarını topladı və təqdim elədi. Bu əslində çox önəmli məqam idi, çünki bu albomu əldə edən istənilən dinləyici eyni anda bir mahnının müxtəlif versiyalarını eşitmək və məlumatlanmaq imkanı qazanır. Bütün bunlar hələ irəlidə idi. Hələlik isə 1991-ci il idi və qarşıda mahnının ilk əcnəbi ifaçısı və ifası meydana çıxmalı idi. Həmin ifaçılar da əslən Orta Asiyalı Nazim Nadirov adlı Rusiyanın nüfuzlu etno-musiqi prodüserlərindən birinin protejesi olan Aşqabad qrupu oldu. Prodüserin nəzərini mahnı cəlb eləmişdi və o da bəstəkardan icazə alaraq mahnını Türkmənistanın bu məşhur qrupunun ifasında səsləndirdi. Amma ən əsası o idi ki, mahnı qrupun ifasında qərb labellarının nəzərini cəlb elədi. Ümumiyyətlə, postsovet məkanından Aşqabad ilk qrup idi ki, Peter Gabriel kimi dünya şöhrətli musiqiçinin və prodüserin rekord kampaniyasında öz albumunu reallaşdırdı. Peter Gabriel və Real World firmasında qrupu 1993-cü ildə A Week or Two in the Real World, sonra isə City of Love adlı solo albumları meydana çıxdı. Və orada mahnının müəllifi Eldar Mansurov Türkmənistan bəstəkarı kimi qeyd olundu. Ümumiyyətlə isə bu əsər albomun ən uğurlu parçası kimi həmin kampaniyanın digər yığma albomlarında, müxtəlif şərq musiqi nümunələrinin toplandığı ümumi albomlarda da dəfələrlə istifadə olundu. Bir sözlə, Aşqabad qrupunun ifasında bayatı o andan etibarən artıq dünyanı dolaşmağa başladı. Həm də mahnı məhz bu təqdimatda Promises, yəni Vədlər adlı Fələstin və İsrail münaqişəsini əks etdirən sənədli filmin soundtracklərindən biri oldu. Həmin Promises filmi London, Paris, San Paulo, San Francisco, Vancouver, ümumiyyətlə dünyanın məşhur kino festivallarında mükafatlandırıldı. Amerika Kino Akademiyası tərəfindən namizədliyi irəli sürüldü. 2002-ci ilin ən yaxşı filmi kimi Emmy mükafatı ilə təltif olundu. Şübhəsiz ki, qürur verici məqamdır ki, belə nüfuzlu festivallarda mükafatlanan bir filmdə bizim mahnımız səslənib. Amma təəssüf ki, mahnı həm bu filmdə, həm də ümumiyyətlə sonrakı qərb musiqiçiləri, bəlkə də hətta türk ifaçıları tərəfindən rəsmən oxunarkən belə artıq icazə üçün Real World labeluna müraciət olunurdu. Aşqabad qrupu ilə eyni dövrdə daha bir Orta Asiyalı ifaçı Rusiya səhnəsində reallaşmağa çalışan Renault mahnını yeni interpretasiyada oxudu. Özü də Nikolay Denisov adlı bir rus müəllifin yazdığı sözlərlə oxudu. Mahnı Zdravstvuy adlanırdı. Renault Nazim Nadirovun protejələrindən biri idi. Здравствуй, звезда моей, такой шальной разгульной жизни. Здравствуй, мечта моих, таких шальных и скромных мыслей. Здравствуй, цветок моей, такой шальной любовной песни. Здравствуй. Mahnının Türkiyədəki böyük uğuru Sezen Aksu'nun ifası ilə başladı. İfaçının şəxsi qeydlərinə əsasən bu mahnını o Aşqabad qrupunun ifasında eşitdikdən sonra həmin instrumental musiqiyə söz yazaraq Zalim adlı mahnısını meydana çıxardı. Beləliklə, mahnı 1996-cı ildə Sezen Aksu'nun
Düş Bahçeləri adlı albomuna daxil oldu. Onun ardınca isə müğənninin vokalçısı və Türkiyənin məşhur pop müğənnisi Levent Yüksəl bu mahnını ifa elədi və ona klip də çəkdirdi. İndi ruslar oxuyur rusca, yahudi oxuyur nə ivritdə ya nə də özləri bilər. Amma bu mahnı türk dilində oxuyub. Çox pis vəziyyətə salıb şikəst elədilər. Mən türkəm, türk dilində yazıram. Yəni bir Azərbaycan türkəsi də bizə gəlir. Bu mahnı götürdü Sezen Aksu, elədi zalim. Uzun illər adın qoydu anonim. Sonra getdi, dedi ki, türkmen mahnısıdır. Sözləri tamam dəyişdi. İstədiyi bir kökə saldı. İstədiyi bir şəkildə saldı. Eldar da getdi, Türkiyədə bunun davasını çəkdi. Axıra çıxarda bilmədi bir şey. Mən də getdim, davasını çəkdim, axıra çıxarda bilmədim. Və bunda da məsələ yarımçıq qaldı. Getdim, mən Sezen xanımla görüşdüm. Orada ondan soruşanda ki, biz nə tər bu mahnı gəlib düşüb sizin əlimizə? Deyir, biz türkmenlər gəlmişdi yanıma. Mənə disklərini verdilər, mən də götürdüm, qulağı astım uzadı. Diskə qulağı astım, gördüm ki, bu mahnı mənə xoşuma gəlir. Götürdüm, bura sözlər yazdım bu mahnıya və dedim onlara ki, mən bu mahnı bu sözlərdən oxuyacağım. Deyirəm, yaxşı, biz para məsələsini deyib ki, onlar dedilər ki, Eldar Mansurov türkmen bəstəcisi parağı ver bizə, biz aparı verərik, deyir, mən də verdim. İndi açıq, belə-biraz inandırıcı deyil bu söhbətlər. Türkiyədə belə bir cəmiyyət var, MESAM deyirlər. Bizim müəllif hüquqları kimi bir cəmiyyətdir. Mən oranın rəsmən üzvüyüm. Onların da mənə mütəzəm şəkildə jurnalları gəlir. Orada bir şey yazılır. Yazılıb ki, ifa olunan əsərin, söz əsərin, söz olan əsərin, yarandığı ölkədən asılı olmayaraq, yarandığı dildən asılı olmayaraq, əgər bu əsər Türkiyədə ifa olunursa, türk dilində ifa olunursa, mətnlə heç bir uyğunluğu olmasa da ona adaptasiya haqqı verilməlidir. Adaptasiya pulu verilməlidir. Və eyni zamanda ilkin müəllifin adı göstərilməlidir. Ona görə ermənilər oradan deyirlər ki, hamısı bizimdir. Çünki onlar bizimkini götürüb mənimsəyirlər. Biz burada daldan qışqırıq ki, onların döyə bizimdir. Bizi bizdən başqa heç kim eşitmir burada. Bizi orada eşitməkdən ötürü bizim güclü müəllif hüquqlarımız olmalıdır. Başa düşdüyüm türk dilində və başa düşdüyüm rus dilində daha gözəl bir deyiliş olsaydı, mən onu gedib qabağına başa gəldim ki, sağ ol, amma bu yoxdur. Seyret perişan halimi bəndə akşam olmaqda dostlar, seyrənmiş meymudə lafla vakit dolmaqda avare oldum, sənsin oldum. Gibi yara zalim, senin Allah'ın yok mu yarın? Gözü yüksekte bilin bir kuru aşkınla düşmanlarım misbette ve hey kara vicdanlı yar yağdı saçlarıma genç yaşımda laba laba kar zalim. O dövrdə isə mahnını Bakıda daha bir ifaçımız Faiq Ağayev oxuyurdu. Müğənni mahnını yeni və fərqli tərzdə Yaşar Baxışın aranjmanı ilə təqdim elədi. Mahnı əvvəlki versiyalarla müqayisədə pop musiqisinə daha yaxın idi. Həm də Faiq Ağayev mahnının 3 versiyasını, yəni Vahid Əzizin, Sezen Aksunun, bir də Nikolay Denisovun mətnlərini bir arada təqdim edən ilk ifaçı oldu. Bütün bu mətnləri yaxşı anlayan orta statistik Azərbaycan dinləyicisi bir daha bu mətnlərin arasında məna uyğunsuzluğunu sezə bilərdi. Amma bütün mətnləri birləşdirən yeganə fakt məhz Eldar Mansurovun musiqisi idi ki, Faiq Ağayevin təqdimatında pis alınmamışdı. Yenə də axşam oldu, gün keçdi, axşam oldu, gecələr nəm alışdım, əriyən şam oldu. Yanımda qal bir arasda, göz yaşım var arasda.
96-cı ildə mən Respublika sarayında konsertim olmalı idi və Brilliantla yəni yeni mahnılar üzərində işləyirdik. Brilliant üçün yeni aranjman elədi, Yaşar Baxış elədi bu aranjmanı. Nəsə Brilliantı tutmadı bu aranjman. Dedi ki, mən bunu başqa cür bunu oxuyaram. Elə o vaxtlar Faiqlə də işləyirdi. Faiq dedi ki, mənim xoşum gəlir bu aranjmandan, verin bunu oxuyayım mən. Müəyyən tərəddüdlər var idi, təbii. Amma ifa etdim və 96-cı ildə efirə çıxdı mahnı. Daha sonra bu mahnı rus dilində də lentə aldım. Zdravstvuy adı altı ilə efirlərə çıxdı. Artıq mahnının belə baxan neçə versiyası vardı. Yəni Faiq oxuyana qədər türklər də oxumuşdu, ruslar da oxumuşdu, bizimkilər də. Yəni Faiq götürdü, orijinal bir şey dedi. Yəni üç dildə oxudu o mahnını. Eyni kantaya yazılmış üç müxtəlif müəllif mətnlərdir. Və rus və türk mətnləri onunla fərqlənir ki, orada nəqarat hissəsində də söz var. Bizdə sadəcə olaraq instrumental hissədə o. Rusca mətn var, türkçə mətn var. Bunu başqa ölkələrdə oxuyanda döyüşdür ki, hər kişi də yəni, bax, bunun kökü məndən gəlir, Azərbaycan dilində olub. Bax, bu çox vətənpərvərik belə olar da, bilmiyorum, baxın. Azərbaycanca oxudu, gözəldir. Rusça sən oxumuşsan, sən də türkçə, bax, kökü birey burada gəl. Bu yaxşı cəhət. Mənim üçün bu mahnı repertuarımda ona görə də fərqlidir və səciyyələnir ki, hər üç bənddə, hər üç kuplətdə tamamilə müxtəlif Faiq Ağayevlərdir. Bayatılar mahnısı mənim Vəfasızım adlı albumumda çıxmışdı. Artıq 11 il keçib üzərindən. İndiyənə kimi rica edənlər var. Пришел с улыбкой невини за мои ошибки, что не раз пропадал ночами, что вчера пила вино с друзьями. Не вини, грозно щуря очи, чтоб с тобой было я днем и ночью. Faiqin ifası o dövrə qədər olan bütün ifalardan dinamikliyi ilə fərqlənir. Əslində isə müəyyən vaxt keçəcəkdir və dinləyicilər bu mahnının daha dinamik versiyalarının şahidi olacaqlar. Həmin ifa 2003-cü ildə Yunan müğənnisi Katie Garbinin Emonas Ideas albomunda meydana çıxan Esena Mona adı ilə bizə isə artıq yaxşı tanış olan Bayatılar mahnısı idi. Şübhə yoxdur ki, şərq aləmində kifayət qədər tanınan mahnı bu versiyasında da çox tələbatlı oldu və sevildi. O zaman yerli FM dalğalarımızda mahnı məhz bu ifada hitparatlarda yüksəlməkdə idi. Məmləkətimizdə ona biganə qalmadılar. Eyni dövrdə müğənni mahnının akustik versiyasını da təqdim elədi. Amma başqa bir məqam var ki, Katie Garbinin rəsmi saytında da, albumunda da, ümumiyyətlə, onun bu mahnını oxuması ilə bağlı mənbələrin heç birisində bəstəkarın adı qeyd olunmadı. Bir daha müəllif hüquqları mövzusuna qayıtmaq istəməzdik, çünki yenə də hər şey gün kimi aydındır.
Mahnı okeanın o tayında, Latin Amerikasında da tanındı. Bu hadisə hələ ötən əsrin sonlarında baş verdi. Onun maraqlı versiyalarından birini Braziliyanın məşhur Camara Caz Orkestri və Monika Salmasova adlı caz ifaçısı birgə təqdim etdilər. Həmin 12 dəqiqəlik kompozisiyanın adı Bayatı olaraq qeyd olunmuşdu. Müəllifin, yəni Eldar Mansurovun adının qarşısında isə Türkmən bəstəkarı sözləri əlavə olunmuşdu. Bütün bu qeydlər heç şübhəsiz ki, yenə də Real World Label-ın istifadəçiyə təqdim elədiyi informasiyaya əsasən yazılmışdı. Bir sözlə, 1998-ci ildə Monika Salmasovanın Orquestra Popular de Camara ilə birgə reallaşan Trampolim adlı diskində Bayatı kompozisiyası Braziliya musiqiçilərinin ifasında meydana çıxdı. Braziliyada São Paulo'da keçirilən Beynəlxalq Caz Festivalında bu kompozisiyanı birinci yeri götürüb. Braziliya versiyasında ancaq onu mahnı giriş hissəsi caz versiyasında ifa olunur. Alman deməli Duhavu orkestridir. Christian Mischbach qrupun adı. Hamısı nəfəs alətləridir. Bir növ mənə xatırlatdı, onların ifası hərdən qədimi kinolar göstərirlər. Çar Nikolayın vaxtında o bisetkalarda otururdular, duxavu orkestri, pap-pap-pap-pap çalırdılar. Bu da ona bənzədi, bunların bu ifası. Çox maraqlı idi. Mahnının o vaxta qədər çoxsaylı instrumental versiyaları olmuşdu. Amma bu, məhz sırf Avropa klasik alətlərinin, özü də Avropa mədəniyyətinin daşıyıcısı olan insanların özünə məxsus münasibəti və interpretasiyası idi. Əsrdə yeni, dinamik, daha çox rəqs meydanlarında və klublarda müasir tendensiyaların elektron və texno musiqisi ritmləri üzərində işlənməsi sanki bir zərurət, qanuna uyğunluq oldu. Əksər məşhur estrada mahnıları bu tipli metamorfozlara uğruyur. Hər halda sıradakı nümunələr müasir gəncliyin diqqətindən kənarda qalmadı. Beləliklə, DJ Hüseyin Karadayı və DJ Funky 2006-cı ildə Miracles adlı albumunda mahnının remixini çıxartdılar. Remix mahnının sample-ları, yəni fragmentlər üzərində yapılmışdı. Əslən Yunan DJ Pantelis Kontakis From Athens to Istanbul albumunda mahnıya özünə məxsus bir mix təqdim etdi. Mahnıya Martin Luther King'in çıxışından bir fragment də daxil edilmişdi. Bu, daha çox texno mix idi.
mahnıda sonra daha bir üslub dəyişikliyi baş verdi. Bu, Türkiyənin Çalar Saat adlı rock qrupunun ifasında səslənən zalim versiyası idi. Sən beyaz saç qızıl güllər, qaqasında bülbüllər, kirpi kapkara tüllər, ben o afete vuruldum. Orada maraqlıdır. Yani bu mahnının her tür variantı var. Narodlu variantı var, rock variantı var, caz variantı var, pop variantı var, her türlü variantı var. Yarın göz yüksekse benim bir kuru aşkım var, düşmanlarım nispetse ve hey kara vicdanlı yar. Yağdığı saçlarıma genç yaşımda lapa bakar zalim. Mahnıyə Türkiyədə daha bir ifaçı müraciət elədi. Bu, Seray Sevər idi. O, Türk mediasında istedadsız və primitiv ifaçı statusunu bu ifası ilə növbəti dəfə sübut elədi. Sənət imkanları məhdud olan ifaçının düşüncəsi də çatmadı ki, Türkiyədə kifayət qədər məşhur olan və orijinala daha yaxın olan zalim mahnısının ya sözlərinə, ya da musiqi materialına müraciət eləsin. Əksinə, o, Keti Garbinin aranjumanına istinad etdi, bu az imiş kimi, üstəlik ona yeni sözlər də əlavə elədi. Buna heç bir ehtiyac yox idi. İçim yanıyor, canıma yetti. Seray Sevər klipində mahnının musiqisini Nikos Grizis adlı Yunan musiqiçisinə aid elədi. Bu, bizim mahnımıza olan növbəti qeyri-ciddi münasibət oldu. O özü əslində müğənni deyil və ona görə də heç olmasa özü də bilmirsə, onun ətrafında onun çalışan ekibi deməli idi ki, bu bəs Azərbaycan bəstəsidir və bunu qeyd etmək lazımdır. Məncə bu qeyri peşəkarlıqdan irəli gəlir. Altıncı ildə mahnını Azərbaycanda daha bir məşhur ifaçı oxudu. Bu, Eldar Mansurovun çoxsaylı mahnılarına imza atmış Aygün Kazımova idi. Bu təqdimat öz aranjumanı ilə Keti Garbi versiyasına yaxın idi. Bəlkə də ifaçı bununla gənclərə, dövrümüzün insanlarına bir daha onu xatırlatmaq istədi ki, Keti Garbinin ifasında Esena Mono kimi hamının yaxşı tanındığı mahnı bizim öz mahnımız. 1989-cu ildə Azərbaycanda yaranan Bayatlar mahnısıdır. Məhz Aygün Kazımovanın bu formalı müraciəti Esena Mono'nun Eldar Mansurovun olduğunu qəbul etmək istəməyən insanlara da bir mesaj oldu. Yad baxmağı bir yana. Aygün də oxumağa çox maraqlı idi. Keti Garbinin Esena Mono çox dəbdə idi bütün Avropada. Sən demə, bu 2002-ci ildən dəbdədir, bizə gəlib çıxıb 2005-ci ildə Bakıya bu versiya. Aygün belə baxdı, bəldi ki, mən çoxdan da bu mahnını oxuyan yoxdur. Olarsa, mən bunu edim təzə aranjirovka və hələ öz Azərbaycan sözlərimizdən oxuyaq. Bu mahnını mən əsəbləşdim, ifa etdim, belə deyək. Necə deyim sizə, belə mənə çox pis təsir elədi ki, məhz bütün dünyaya bu mahnı artıq, necə deyərlər, yayılıb, bütün dünya bu mahnını bilir, hamı, dünya ulduzları bunu ifa edir. Amma bir yerdə bilin ki, bu Azərbaycan mahnısıdır və Azərbaycan bəstəkarının və şairinin mahnısıdır, sözlərinə yazılmış mahnıdır. Mən bir sirrin üzərinə açım. İş ondadır ki, mən də həmən o versiyanı hazırlamışdım və indinin içində də hazırdı. Lakin Aygün məndən bir xəbər, mənim bu qızğın işimdən bir xəbər ilk olaraq efirə verdi və özdən dostumun ifası səslənsin deyənə mən öz ifamı vermədim. Sadəcə bu mahnını oxumağım da mənim məqsədim Eldar Mansurovun mahnısını mən bacardığım qədər hansı ölkədə olsam ifa etmək, səsləndirmək və elan etmək bu mahnının musiqisi. Eldar Mansurovun sözləri isə Vahid Əsli aiddir. Yetinci ildə
mahnının hələ ki bugünə dəy olan son ifasını eşitdik. Bu, mahnının 1989-cu ildə ilk ifaçısı olan Brilliant Dadaşovanın 20 ilə yaxın vaxt keçəndən sonra bayatılara ikinci qayıdışı idi. Həmin təqdimatda və yeni aranjmanda müasir musiqinin apavası və bir də mahnının son dövrlərdəki forma dəyişikliklərinin təsiri var. Ürəyimdə ayaz var, nə qış gedib, nə yaz var, oyatma mən öpşəni. Mən Brilliantə böyük hörmətim var, oradan xətrini çox istəyirəm. Hindinin tanışları deyirik, biz görünən şeylər, dostluq şeylər işləyirik. Nəsə, bu da versiyalardan biridir, amma ki, mən daha çox birinci ifanın tərəfdarıyam. Çox şadam ki, belə bir gözəl mahnının sözləri mənə aiddir. Tək mənim boğazımdan gələn səs deyil, orada qəlbimin səsi var. 89-cu ili xatırlayıram. Mən məhz bu mahnının yaranma anlarını xatırlayıram. Məhəbbət dolu ürəyim bir, belə deyək, xəfif fəryadı var, hər şey var mahnında. Mənim üçün doğrudu bu bəstəkar kimi doğrudan bir şərəfdir ki, mənim mahnım belə ayaq açıb gedib hər yerə. Müasir Azərbaycan mahnı janrında bugün bayatlar kimi əcnəbi ifaçılar tərəfindən bu qədər çoxsaylı müraciət olunan ikinci mahnı tapmaq çətindir. Bu versiyaların rəsmi rəqəmi 20-ni keçib. Bayatılar ikinci 10 illiyini yaşasa da çox parlaq və coğrafi baxımdan gözlənilməz inkişaf yolu keçdi. Onu ən müxtəlif dillərdə, üslublarda və formalarda eşitdik və bu proses hələ də davam edir. Ən əsası isə odur ki, tam məsuliyyəti ilə bu faktı dilə gətirə bilərik. Bayatılar müasir Azərbaycan pop musiqisinin klassikasıdır.